Hər vaxtınız xeyir olsun. Hosses bölməsində xoş gördük. Bugünkü bölməmiz keçən dəfə qeyd etdiyim kimi Hosses bölməsində artıq biz standartın tələbləri haqqında, yəni spesifikasiyanın tələbləri haqqında danışacağıq. Yəni ilk tələb olaraq bugünkü mövzumuz Occupational Health and Safety Policy bölməsidir. Yəni təbii ki iş yerlərinizdə və yaxud da təlimlərə qatılmışsınızsa, polis haqqında müəyyən məlumatlar var. Gəlin görək, OSAS 18001-də bizdən polisi olaraq nəyi izah edir, yəni ümumiyyətlə polisi nə deməkdir və polisi üçün tələblər, yəni polisi, hər bir şirkətdə polisi olmalıdır və bu polisin tələblər nədən ibarətdir, bu polisi nələri əhatə etməlidir. Polisi hər bir şirkətin belə deyək, öhdəliklər toplusu kimi izah oluna bilər. Yəni, polis dedikdə Azərbaycanda siyasət nəzərdə tutulur. Hər bir şirkətin siyasəti sağlamlıq, peşəkar sağlamlıq və əməyin mühafizəsi üzrə siyasəti olmalıdır. Və bu, adətən bir səhifəlik, bir sənəddir. Yəni, normalda şirkətlərin girişində, qeydiyyat lövhələrində vurulur və işçilərin təbii ki, tanış olması məqsədi ilə bu şirkətin siyasəti vurulur. Bu siyasət dediyimizdə də, yəni polisi dediyimizdə öhdəliklər toplusudur. Yəni burada şirkət özü rəhbərlik səviyyəsində sağlamlıq və əməyin mühafizəsi barəsində hansı tədbirləri görəcəklər, hansı öhdəlikləri götürürlər öz üzərlərinə, o ardıcıllıqla qeyd olunur. Və təbii ki, bu da xaotik deyil. Burada istənilən digər standartlarda olduğu kimi biz öncə də qeyd etmişdik ki, yəni standartlar hamının ortaq nöqtəsini yaratmaq üçün, yəni hamıda işləməyin eyni ortaq nöqtələri, yəni idarə etmənin ortaq nöqtələrini yaratmaq üçün yaranmış, nəzərdə tutulmuş mexanizmlərdir. Yəni, əgər polisi varsa, hamı polisindən istifadə etməlidirsə, demək mütləq həmin polisinin kriteriyaları, yəni həmin polisi nələri əhatə etməlidir, onlar da müəyyən olunmalıdır. Və buna görə də OSAS 18001 bizə polisinin kriteriyaları, yəni polisi nələri əhatə etməlidir, onları müəyyən edir. Yəni, sizin də təbii ki, əminəm, şirkətlərdə sağlamlıq və əməyin mühafizəsi üzrə polislər, yəni siyasətlər mövcuddur. Gəlin baxaq, OSAS 18000 bizdən nə tələb edir və sizin siyasətlər, yəni bu tələblərə uyğundurmu? The policy shall, yəni artıq biz addım ba addım policy, siyasət nələri əhatə edəcək, onlardan danışacağıq. İlkin olaraq qeyd edək ki, OSAS bizə deyir ki, polisi şirkətin fəaliyyətinə uyğun olmalıdır. Yəni, şirkətin ölçüsünə, fəaliyyətinə və gördüyü işin kontekstinə, təbiətinə uyğun olmalıdır. Əgər bir şirkət hansısa bir tikinti işi ilə məşğuldursa və yaxud da xidmət sahəsində, qida sahəsində çalışırsa, təbii ki, bu şirkətin öz işinə uyğun polisi formalaşmalıdır. Digər tələb isə include commitment to prevention of injuries and ill health and continual improvement. Bu da təbii ki, hadisələrin, qəzaların, bədbəxt hadisələrin qarşısının alınması üçün bir mexanizm olmalıdır. Yəni, bu OSAS tərəfindən bu da bizə kriteriya kimi qoyulur, tələb kimi qoyulur ki, yəni mütləq biz siyasət yaradarkən baş verə biləcək bədbəxt hadisələrin qarşısının alınması ilə bağlı və idarə etmə peşəkar sağlamlıq və əməyin mühafizəsi üzrə idarə etmə sistemimizin davamlı inkişafı ilə bağlı öz üzərimizə öhdəliklər götürək. Digər bölmə isə bizə qanunvericiliyin tələbləri haqqında tələb qoyur. Yəni, hansı şirkət olmasından asılı olmayaraq, hansı ölkədə işləməyimizdən asılı olmayaraq, standart ki, beynəlxalqdır və ümumi tələblərdir, hamı üçün eynidir. Burada müxtəlif ölkələrdə qanunvericilik tələbləri təbii ki, dəyişəcək.
ola bilir ki, bir ölkədə bəzi hallarda bir şey tələb olunur, başqa ölkədə başqa şey tələb olunur. Yəni, nəticədə o qədər böyük fərqlər yoxdur, amma dediyim kimi, amma müxtəlifliklər var, fərqliklər var, proseslərin ardıcılığında fərqliklər var və buna görə də bunu nəzərə alaraq OSA spesifikasiyasında da legal and other requirements dediyi bölməsində, yəni ki, bura əhatə olunur və polisidə biz bu qeyd etməliyik ki, legal and other requirements nələrdir? Yəni, biz qanunvericiliyin tələbləri haqqında hansı tələbləri, hansı tədbirləri görəcəyik, yerinə yetirəcəyik və bu barədə mütləq biz nəsə qeyd etməliyik, öhdəsizlik götürməliyik öz üzərimizə. Növbəti bölməmiz isə objektivlər barəsindədir, yəni məqsədlər barəsindədir. Yəni, hər bir şirkətin siyasətində onun peşəkar sağlamlıq və əməyin mühafizəsi üzrə qarşısına qoyduğu məqsədlər haqqında və yaxud da qoyacağı məqsədlər haqqında öhdəsilik olmalıdır. Yəni, şirkət öz siyasətində qeyd etməlidir ki, şirkət sətəmin inkişafı üçün məqsədlər qoyacaq, sağlamlıq və əməyin idarə etmə sahəsində hədəflər müəyyənləşdirəcək və həmin hədəflərə çatmaq üçün mexanizmlər və yaxud da tədbirlər görəcək. Yəni, bununla da bağlı mütləq öhdəlik olmalıdır. Yəni, həmin öhdəliyi də OSAS polisi bölməsində, yəni polisin tələbi olaraq bizə tövsiyə edir. Və mütləq bu etdiyimiz, yəni üstümüzə götürdüyümüz bu öhdəliklər, yəni şirkət olaraq siyasət yaratdıq və siyasətin OSAS-ın tələblərinə görə bu öhdəlikləri ki, öz üzərimizə götürürük, növbəti tələb bizisin həmin öhdəliklərin ünsiyyət, yəni çatdırılmasıdır, communicate olunması, yəni ünsiyyət olunmasıdır. Yəni biz əgər həmin öhdəlikləri çatdırmasaq öz işçilərimizə və yaxud da öz shareholderlarımıza, yəni maraqlı tərəflərə, interested parties, shareholderlar, yəni səhmdarlar ola bilər və yaxud da bizim işimizdə birbaşa və yaxud da dolayısıyla maraqlı tərəflər ola bilər ki, onlar bizim sağlamlıq və əməyin mühafizəsi sahəsində, siyasətimizdə boynumuza götürdüyümüz, üzərimizə götürdüyümüz öhdəliklərin nələrdən ibarət olduqlarını bilməyə haqları var. Yəni, onun həmin məqsədlə biz yaratdığımız öhdəlikləri onlarla bölüşməliyik, onlardan paylaşmalıyıq ki, polisi olaraq tələb, OSIS bizdən bunu tələb edir. Available to interested parties, yəni artıq kommunikasiya bölməsinin ardı olaraq, ünsiyyət bölməsinin ardı olaraq, yəni interested parties maraqlı tərəflərdir. Maraqlı tərəf yəni kimdir? Maraqlı tərəf bizim ortaqlarımız, yəni şəriklərimiz, bizim şirkətdə kimlərin payı var və yaxud da biz ola bilər hansısa bir işlə məşğuluq ki, biz xalqla daim ünsiyyətliyik, yaratdığımız və yaxud da istehsal etdiyimiz mallar, məhsullar xalqa çatdırılır. Ola bilər biz bina tikintisi ilə məşğuluq, bizim ətrafımızda qonşular var, yaxınlar var ki, yəni bütün bu tərəflər hamısı bizim fəaliyyətimizdə maraqlı tərəflərdir. Yəni bizim fəaliyyətimizin nəticəsində zərər görə biləcək, yəni ki, potensial zərər görə biləcək tərəflər olduğu üçün onlar bizim hansı öhdəlikləri öz üzərimizə götürdüyümüzü bilməlidirlər və ona görə də OSAS burada interested parties bölməsində yəni əhatə edir ki, bu barədə biz öz üzərimizə öhdəlik götürək. Və təbii ki, polisi vaxtaşırı nəzərdən keçirilməlidir, yəni baxışdan keçirilməlidir. Yəni, mümkün deyil ki, bir polisini yaradasan və illərlə həmin polisindən istifadə edəsən. Polisinin dəyişmə kriteriyaları var, dəyişmə mexanizmləri var. Nə zaman polisi baxışdan keçməlidir, nə zaman dəyişməlidir. Yəni, qısa mən bir-iki nəsini qeyd edeyim. Sadəcə, yəni daha ola bilər müxtəlif şirkətlərdə müxtəlif tələblər yarana bilər. Yəni ən belə deyək, məşhur, ən çox sıx-sıx rast gəlinən tələblər bunlardır ki, yəni şirkət rəhbəri dəyişdikdə şirkətin siyasəti baxışdan keçirilməlidir. Yəni yeni gələn rəhbər siyasətin baxışdan keçirilməlidir və onu təsdiq etməlidir, imzalamalıdır. Əgər şirkətin fəaliyyətində hansısa dəyişikliklər baş veribsə, onda bu polisi baxışdan keçirilməlidir. Ola bilər yeni texnologiyalar tətbiq olunub, yeni iş prosesləri, mexanizmləri, yəni avadanlıqlar alınıb. Yəni müxtəlif yeniliklər, yəni dəyişikliklər hansı ki şirkətin fəaliyyətinə təsir göstərəcək, yeni risklər, yeni təhlükələr yaranacaq, həmin hallarda da mütləq polisi nəzərdən keçirilməlidir. Və yaxud da periodik olaraq, yəni müxtəlif vaxtlarda bəzən biz dəyişikliklərin fərqinə varmırıq, amma onun üçün də biz vaxtlar təyin edirik, periodlar təyin edirik ki, həmin periodlarda biz öz şirkətimizin siyasətini, yəni peşəkar
sağlamlıq və əmək mühafizə üzrə siyasətin baxışdan keçirdik. Yəni, onun uyğun olub-olmasın, bugün bizim fəaliyyətimizə uyğun olub-olmamasından əmin olaq. Yəni, polisi barəsində bu qədər. Növbəti artıq bölmədə standart təbii ki, spesifikasiyanın növbəti adımları, növbəti tələbləri haqqında danışacağıq. Yəni, polisi və polisi nələr olmalıdır, təxminən bundan ibarət idi. Bu dəfəlik bu qədər. Çox sağ olun. Növbəti videolarda görüşək. Mütləq izləyin, abunə olun ki, OSAS bölməsindən tam şəkildə məlumatınız olsun. Çox sağ olun, təşəkkür edirəm.